Gözündən qəlbinə düşən cığırla axıb ürəyinə dola biləydim. Kaş ki xatirində qaldığım kimi yadında ömürlük qala biləydim. Yoxdur kədərimin sayı hesabı, sevincə özgəyəm, yadam əzizim. Sənsizlik belimi elə büküb ki, deyiləm əvvəlki adam, əzizim. Əlləri qoynunda qalmışıq indi, bir kədər dumanı bürüyüb bizi. Hicran hakimiymiş əzəldən bizə. Vüsal arxasıca sürüyüb bizi. Hər dərdi çəkmişəm həyatda. Ancaq gedənin verdiyi dərd böyük olur. Bəxtsiz bir insanın çiyinlərində ayrılıq dünyadan ağır yük olur. Bəlkə də talihin oyunudur bu. Yoxsa ayrılmazdıq biz sevə-sevə. Gedirik. Gedirik həsrətin addımlarıyla. Mən öz evimə. Sən başqa bir evə. Mənim bəxtim gətirmir ki, aparmağı bilir ancaq. Bu da mənim bəxtsiz başım. Kimi sevsəm qovuşdurmur, qoparmağı bilir ancaq. Bu da mənim bəxtsiz başım. Olan oldu, ötən öldü, gecə keçdi nə sən var.